Değerli üçüncü qruplar, sizlər üçün Zəfər gününə özel olaraq yeni bir sıfırdan möhtəşəm bir onlayn qrupumuz açılır. Bu qrupa kimlər qoşula bilər? Kimlər ki, mart ayına qədər proqram bitirmək istəyir və ondan sonra davamlı təkrar etmək istəyir, həmin şagirdlər tarix və ədəbiyyatdan ola bilsin Azərbaycan dilindən də irəlidə olsun. Amma sizdən bir istəyim var. Bu qrupa ancaq məqsədi doğrudan da qarşıdakı imtahanda tarix yazmaq hər iki mənada olan şagirdlər müraciət eləsinlər. Boş, hər gün bir fikrə düşən, nə istədiyini özü də bilməyən uşaqlar, məsuliyyəti olmayan uşaqlar burada kiminsə yerini məşğul etməsin. Yəni sən də kiminsə yerini tutacaqsan, daha layiq olan hansısa bir uşaq kənarda qalmış olacaq. Ona görə sizdən bir istəyim o ki, kiminki fikri konkretdir, qətidir, bu qruplara müraciət eləsin. Çünki orada məhdudiyyət var, vaxt məhdudiyyəti var, yer məhdudiyyəti var. Biz kiminsə haqqına girib, kimisə incitmiş olmayaq. Qoşulmaq istəyən fikir ciddi olan şagirdlər 055 597 01 51-ə müraciət edə bilərlər. Öncə ədəbiyyat qrupu ilə bağlı gedişat necə olacaq? Həmin məlumatları indi Ayşə müəllimə sizə verəcək. Dəyərli abituriyentlərimiz, baxın, bu qrup kimlər üçündür? Bu qrup imtahanda, yəni blok imtahanında, hər iki blok imtahanında fərqi yoxdur, yüksək nəticə toplamaq istəyən abituriyentlər üçündür. Yüksək nəticə deyəndə bir yüksək hədəfimiz var, 30-30 yazmaq ədəbiyyatdan. Bu qrup onlar üçündür. Yəni mən ədəbiyyatdan keçib balım keçim, ya da ki, yarısını yazım sualları, bax, onlar üçün deyil. Bu qrup maksimum nəticə gözləyən abituriyentlərimiz üçündür. Biz bu qrupa qoşulan abituriyentlərə nələr təqdim edəcəyik? Yəni abituriyentlərimiz nələr görəcək? Baxın, bizə düşəcək əsərləri bilirsiniz ki, 23-24 sual əsərlər olur. Bir sual, 2 sual yaradıcılıq ola bilər, 2 sualda nəzəriyyəyə ayırırıq, 3 sualda mətindir, düzdürmü? Hər bir sualı doğru şəkildə cavablamaq istəyən abituriyentlər üçündür bu qruplar. İstəyir mətinləri, istəyir 3 sual mətin olur. İstəyir geri qalan əsər, açıq sual və qapalı suallar. Bax, diqqətli olun. Açıq suallarda yanlışlıq etməmək üçün, qapalı sualları tam şəkildə yazmaq üçün məsləhətlidir bu qrup. Biz tapşırıqlarda sizə deməyəcəyik, gedin bu əsəri oxuyun, gəlin sual cavab edəcək. Yox. Əsərin izahı olacaq. Bundan əlavə, canlılarda necə ki əsəri bir-bir izah eləməmişdik, canlılarımızda da o əsəri izah elədiyimiz kimi bir-bir də, yəni düşə biləcək nöqtələr var. Həmin o nöqtələri canlılarda soruşacaq. Hansı ki, keçən il, bax, açıqlamasını sizə verirəm. Keçən il bu qədər abituriyentlərimizdən ədəbiyyatdan cəmi 2 nəfərin yaradıcılığını keçmişdim. Birinci blok imtahanında da o 2 yaradıcılıqdan biri düşmüşdü. Yəni, əmin idik ki, hansı yaradıcılığı gətirib sala bilərlər. Bütün yaradıcılığı keçməmişdik. İndi sizin üçün də, siz də belə hazırlaşmaq istəyirsinizsə, siz də, yəni sizə düşən sualları tam şəkildə yazmaq istəyirsinizsə, bu qrupları qaçırmayın. Yəni, hədəfiniz əgər